Müzəffər Azərbaycan ordusu bu günlərdə bizlərə Azərbaycanın qələbə sevincini bəxş etdilər. Və bir qrup əskərimiz bu sevincli və bir o qədər də şərəfli gündə Palmalı Şirkətlər qrupunun rəhbəri, xeyriyyəçi Mübariz Mənsimovun da bu qələbə sevincini onlarla birlikdə qeyd etməsini istəyiblər. Əskərlərimiz ölkə başçısı İlham Əliyevə müraciət edərək Mübariz Mənsimovun azadlığa çıxmasına köməklik göstərməsini istəyiblər. Həmin görüntüləri sizlərə təqdim edirik. Bugün Laçın Cüləbir kəndindəyik. Müharibə şəraiti deyil, müharibə şəraiti qutarıb, azad şeydir, qələbə sevincini yaşayırıq hal-hazırda. Bu sevinci bizə yaşatdığına qədər, Canan Prezidentinə, böyük Ali Baş Komandana böyük təşəkkürdür bu sevinci bizə yaşatdığına qədər. Allah ona uzun ömür versin. Biz həmişə, amin inşallah, biz həmişə ümumili liderimiz Heydər Əliyev hakimiyyətinə döyüşməyə hazırıq. Allah onun ruhuna qəni qədər rəhmət eləsin. Allah rəhmət eləsin. Valideynlərinin Allahdan səbir. Amin. Yaralarımızı da inşallah Allah'ın. Allah şəfa versin. Tezliklə aramıza qaytarlar inşallah. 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 Bu hal-hazırda qələbə sevinci. Biz istərdik. Mübariz Mənsimov farmasiya sahibi də bu sevincə bizə qoşular. Bütün əsgərlərimiz, hamımız onun dəstəklərinin Azərbaycana maddi mənəvi çox dəstək olub. O da igid Azərbaycan igid oğullarındandır. Allah onun qəlbimiz onun inanır. Qəlbimiz hal-hazırda ona da barmaqlarının arxasında deyil. Biz istərdik cənab prezidentdən hamımız xahiş edərdik ki, Mübariz Mənsimovun azadlığa çıxın, tezliyin azadlığa çıxın, köməklik eləsin. O da bizlə bu sevinc yaşasın. Bizim ürəyimiz razıdır onun barmağı ardında olmağı. Hal-hazırda istəyirdi bizlə bərabər olsun. Bu sevinci bizlə paylaşsın o da. İnşallah ki, paylaşar. Gözləyirik ki, onun azadlığa çıxmasında köməklik görsətsin. Qarabağ Azərbaycandır, yaşasın Azərbaycan. Eşk olsun. Eşk olsun. Alqışlar.